Aleksandr Vasili fondunun geyim və aksesuarlardan ibarət geniş kolleksiyasının daha bir hissəsi bugündən Heydər Əliyev mərkəzində sərgilənəcək. Moda məkanı adlı sərgi Aleksandr Vasili fondunun burada təqdim etdiyi artıq ikinci layihədir. Bu sərgi bizə 4 əsr ərzində 18-ci, 19-cu, 20-ci və 21-ci əsrlərdə təbiətin modelyerlərə təsirindən danışır. Təbiət həmişə gözəldir və bitkilərin, güllərin, quşların, balıqların, kəpənəklərin, mərcanların, mirvarilərin əsrarəngiz obrazlarını yaradır. Bütün bu gözəl obrazlar moda yaradıcılarını heyran edir və onlar ilahi qüvvədən ilham alaraq, özlərinə məxsus tərzdə həyatda qadın və kişilərin istifadə edə biləcəyi əşyalar yaradırlar. Mən dəbdə həmişə yeni aspektlər axtarıram. Düşündüm ki, təbiət böyük dizaynerlərin istedadı, onların moda aləmində ən gözlənilməz çevrilişləri barədə danışa biləcəyimiz gözəl istiqamətdir. Burada zəmanənin böyük yaradıcılarının əşyaları toplanıb. Bütün bunlar çox maraqlı və ibrətlidir. Sərginin açılış mərasimində kolleksiyacı, moda tarixçisi, sənətşünas Aleksandr Vasiliyev fondunun prezidenti Aleksandr Vasiliyev sərginin konsepsiyası haqqında danışdı. Bu gözəl məkanda Heydər Əliyev mərkəzində ikinci sərginin açılış mərasimində bu qədər böyük sayda insanı görməkdən çox şad olduğunu deyən Aleksandr Vasiliyev bu dəfəki sərginin mövzusunu Azərbaycanın əsrarəngiz təbiəti ilə əlaqələndirdi. Sizin ölkəniz dənizin yaxınlığında yerləşir. Burada gözəl dağlar, meşələr var, deyən kolleksiyacı ölkənin zəngin flora və faunaya malik olduğunu vurguladı. Dizaynerlərin təbiətə həmişə valeh olduqlarını diqqətə çatdıran Aleksandr Vasiliyev təbiətin əsrlər boyu ilham mənbəyi olduğunu bildirdi. Onun sözlərinə görə sərgi də modanın 4 əsr ərzində 18-21-ci əsrlərdə ətrafımızda olan gözəlliyi necə əks etdirdiyindən söhbət açır. Kolleksiyacı vurguladı ki, çiçəklərin rəngi, çəmənliyin rəng çalarları, dağlarda, savannalarda, cəngəlliklərdə və ya səhralarda yaşayan canlılar, dənizdəki balıqlar, xərçənglər, mirvarilər, mərcanlar, bütün bunlar rəssamların yaradıcılığında əksini tapır. Aleksandr Vasiliyev fondunun prezidenti çıxışında təbiətin ilahi qanunu olduğunu və təbiətdə zövqsüz heç nəyin olmadığını qeyd etdi. Onu da diqqətə çatdırdı ki, ətraf mühiti qorumaq məqsədi ilə fondda olan xəzlər sərgidə bilərəkdən təqdim edilməyib. Onların yalnız imitasiyası verilib. Sərginin 3 il əvvəl yaradıldığını, Riqada, Vilniusda nümayiş olunduğunu deyən kolleksiyacı vurguladı ki, Bakı üçün yenilik edilib və qədimi paltarlar bərpa olunub. Sonra sərginin açılışı oldu. Açılış mərasimində Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva iştirak etdi. Sərgi təbiət və dəbin vəhdətinə həsr olunub. Ekspozisiyada 18-21-ci əsrlərə aid 400-ədək eksponat, geyim və aksesuarlar, o cümlədən ayaqqabı, çanta, şlyapa, zinət əşyaları nümayiş olunur. Təbiət, tarix və modanı bir məkanda birləşdirən sərgi bir neçə bölmədən ibarətdir. Burada cəngəllik və savanna, dəniz və yaşıllıqlar, eləcə də digər təbiət mövzularından ilhamlanaraq yaradılan dəb nümunələri təqdim edilir. Sərgi zalının dekorasiyası da mövzuya uyğun olaraq təbiət elementləri ilə zəngindir. Burada Paco Rabanne, Christian Dior, Lanvin, Givenchy və digər məşhur brendlərin eksponatları yer alıb. Ekspozisiyada ötən əsrin əfsanəvi modeli Bettina Graziani, Amerikalı aktrisa Shirley MacLaine və digər tanınmış adamların şəxsi qarderobundan geyimlər təqdim edilir. Xatırladıq ki, bu, Aleksey Vasiliyev fondunun Heydər Əliyev mərkəzində reallaşdırdığı ikinci sərgidir. 2017-ci il oktyabrın 5-dən 2018-ci il aprelin 29-una dək davam edən modernizm və moda sərgisində 1960-cı illərə aid geyim və aksesuarlar nümayiş olunmuşdu. Vilniusda yaradılmış Aleksandr Vasiliyev fondu Litva və digər ölkələrdə dəb mədəniyyəti və tarixinin təbliğinə yönələn təhsil, kostyum, aksesuar, rəsm, grafika, foto, dekorativ tətbiqi sənət əsərləri və çap olunmuş nəşrlərdən ibarət kolleksiyanın qorunması, genişləndirilməsi, ictimaiyyətə təqdim olunması istiqamətində fəaliyyət göstərir. Moda məkanı adlı sərgisi dekabrın 2-nə dək davam edəcək.